Tovuz stansiyasında teplovoz dəmir yolu üzerine çıkan piyadanı vuraraq öldürüb. Azərbaycan Dəmir Yolları Qapalı Səhəmlər Cəmiyyətinin yaydığı məlumatda bildirilir ki, Azərbaycan Dəmir Yollarına məxsus teplovoz Tovuz stansiyasında hərəkətdə olarkən bir nəfər naməlum şəxs dəmir yol xəttini müəyyən olunmayan yerdən qəfil keçməyə cəhd edib. Maşinist təcili tormozlama aparsa da, məsafə az olduğundan toqquşma qaçılmaz olub və həmin şəxs hadisə nəticəsində dünyasını dəyişib. Ölən şəxs 58 yaşlı Mirzəyev Azad Əjdəroğludur. Meyit müayinə olmağı üçün məhkəmə tibbi ekspertizasının patoloji anatomiya birliyinin Tovuz rayon şöbəsinə yerləşdirilib. Faktla bağlı Tovuz rayon prokurorluğunda araşdırma başlanılıb. Biz uşaqlarla bayaqla buradan keçirdik, gördük qatar dayanıb adam vururdu. Bilmirəm vallahi heç biz də tanımadıq. Gördük bir dənə yaxşı kişidir. Oradan bəyə gəldiyini tası bilmədik də vurdu onu. Gördük qatar zat dayanıb, biz də millət yığılıb da bura. Biz də gəldik gördük adam vurub, tapa bilmədik, nədir, kimini tanımadıq. Ancaq gördük ki, bir dənə qoca ağsaqqa kişidir, yaşlı. Haradasa deyim lan belə patoloji özünü öldürsə bir 60-70 yaşlı zat belə olar lan. Gördük oradan bəyə gəlir, biz orada şeylədik, gördük heç nə yoxdur. Qatar vurub gedib heç nə. Elvin Qudrətov, Kamran Əsçiparalı, bugün informasiya proqramı üçün.